ölkəsində əhali tərəfindən hələ də sevilsə də, hakim dairələr tərəfindən illərdir ki, persona non grata elan olunub. Bəlkə də bu onun ölkəsində olan qayda qanununa zid olaraq baş örtüsüz olmasındadır. Yani Ququş adını eşitdiyimiz zamanlardan ilk öncə onda mənim xoşuma gələn ən birinci səsinin tembri, yani o ikinci elə bir səs yoxdur. Çox gözəl bir səsə və təkrar olunmaz bir səsə malikdir Ququş. Çox nadir hallarda olur müğənnilərdə belə tembri və o çox sevdiyim və dinlədiyim müğənnilərdən. Çox əfsus mən keçən il onun konsertinə getdim Antalya'da, görüşə bilmədim. Çünki çox qələbəlikdi və mühafizəsi çox idi. İran efirini, efir məkanını o zaman Ququşun bütün mahalları zəbt eləmişdi. Elə bir veriliş olmazdı ki, xüsusilə şənbə bazar günləri keçirilən verilişlər, orada Ququşun mahalları səsləndirilməsin. Elə bir Ququş hamının kumirinə çevrilmişdi o bölgədə. Ququş adı ilə məşhurlaşan müğənninin əsl adı Fariqə Atəşindir və məlum olduğu kimi Bakıdan İrana köçmüş azərbaycanlıların ailəsində anadan olub. Lakin Sabir və Nəzrin Atəşi tez bir zamanda ailə həyatlarına son qoyurlar. Boşamadan sonra isə Fariqə atasının yanında qalır. Bütün uşaqlığını Tehranın azərbaycanlılar yaşayan məhəlləsində, yəni Sarı Çeşmədə keçirən qızcığazın istedadı tez zamanda atası Sabir Atəşi ayan olur. Fariqə Atəşin Sabir qızı birdən-birə necə dönüb Ququş oldu? Dediklərə görə uşaqlıqda fars dili öyrənəndə bu. Yəni bəli, uşaq böyüyəndə dil açanda ətrafdakı, yəni o deyilən falan şey, deyilən stol, deyilən bu quş, yəni deyilən qulaq, Ququş. Yəni o Ququş, yəni bu da deyilən əmr formasındadır. Ququş onu bir vurğuna deyib. Ququş. Yəni Ququş deyilən qulaq, o da Ququş. Hələ Ququş ondan qalır. Məsələn, mən onun axırıncı konsertlərini izləyərkən orada Səkinə dayı qızı Laylay mahnısını oxuyub o və mahnı bitəndən sonra çox belə ürəkdən, içdən belə sanki bağırtılı bir səslə əlini qaldırdı yuxarı, dedi ki, yaşasın Azərbaycan. Ququş qardaşı Bəhramın toyunda Səkinə dayı qızım Naynay mahnısını demək oyna rəqs edərək həmin mahnını oxuyur. Yəni onu göstərir ki, bəli, Ququş həmişə Azərbaycan repertuarında, Azərbaycan mahnılarının, Azərbaycanca olan mahnılarına həmişə yer verib və ona görə də onu İran və Azərbaycan, o Azərbaycan kəlməsinin orada o əksində bu. Başqa cür ola da bilməz. Ququşun filmoqrafiyası da olduqca həcmlidir. Düz 17 film. Lakin Azərbaycan tamaşaçısı onu Uzun Gecə filmindən sonra bir aktrisa kimi sevib və qəbul ediblər. O vaxtı bizim yaşımız üçün o film qadağan olunmuş bir film idi. Amma biz yenə də olsa məktəbdən kinoteatr Azərbaycanda yadımdaydı. Getdi Azərbaycanda o filmə baxandan sonra axşam yadımdadır ki, bacımla sadəcə olaraq evimizin qabağında park var idi, o parka gedik. Və film o qədər mənə çox təsir eləmişdi ki, orada olan musiqilər, ümumiyyətlə onun gözəlliyi, hər şey. Və bacıma dedim ki, mən mütləq öz peşəmi seçirəm, mən ancaq müğənnə olacaq. Bir bolu bir par, dər səfər, əz hər kəsə oyi xəstətər, hər xəttə oxər quşdə sər, ta əvvəlinə tuşudan. Fariqənin təkcə səs imkanları baxımından bəxti gətirmişdi desək yanılmış olarıq. O dövrün lent yazılarında da görmək olar ki, o çox plastikdir. Üstəlik, atası onun gimnastika məşğələlərinə də yazdırmışdı.
rəqsinlə çox gözəl tanışdı. Hərəkətlərində də, mahnının finalında da, müəyyən ştrixlərdə də o mükəmməl göstərə bilir. Həm sırf Azərbaycan rəqsi, məsələn Səkinə dayqızı da sırf Azərbaycan rəqsi eləyir. Sonra Ləzginka üstə mahnılarda da rəqsləri var onun. Və mən həmişə o jurnallarda Qoquşun şəkillərini axtarırdım, şəkillərini yığırdım. Çox səsi də, o tembrə çox mənə təsir edirdi. Yaşım o zaman çox az idi. Filmə, məsəl üçün, əvvəllər həyatı dərk etməmişdən əvvəl filmə tez-tez baxırdım. Amma artıq, ne dedim sizə? O həyatın enişi, o çıxışı, yoxuşu, onu dərk edəndən sonra, məsəl üçün mən indi o filmə baxırdım mən, kimi çox kədərlər. Qoquşun nəinki farsça və nəinki də Azərbaycanca, bütün əcnəbi dillərdə oxuduğu mahnılar var. Yəni, İspan, İtalyan, İngiliz, Fransız, bəli, belə deyək ki, eyni zamanda Azərbaycanca. Biz hamımız bilirik ki, İran dövlətinin əsas dili fars dilidir. O xalqın dili, əsas dili fars dilidir. Ona görə o əsas dil olaraq fars çox idi. Amma Azərbaycanlığına heç vaxt damlayıb. Tez gəldi cidan, ayrıldı səni, aşığım da. İtibarən Qoquşun istər İranda, istərsə də xarici ölkələrdə olan pərəstişkarlarının sayı 1-5 artır. Üstəlik, onu kişilər də sevirdi, qadınlardır. İllərlə Qoquş İranın ən gözəl qadınları siyasına başçılıq edib. Qadınlar isə məhz onun kimi geyinmək, onun kimi olmaq istəyirdilər. 70-ci illərdə isə Qoquşu adlı bir saç düzmü də var idi ki, o illərlə dəbdən düşmürdü və deyilənlərə görə hələ də İranda bu cür saç düzmü dəbdədir. Boy boy man omadam ish faryod konat man omadam keno kun yod konam man omadam yarımda da saçlarımı onun kimi kestirmeye hoşlayırdım. Sonra artık məsəl üçün, gözümüzə çəkəndə, makyaj eləyəndə istəyirdi ki, ona oxşasın. Çünki doğrudan da çox gözəl qadın idi və günün bu günlə kimi o gözəlini saxlayır. Zəhmi taralıq həmişə, əs dərdə dəyiz, qoldan, sərxorda bu deməz eşq, dərəndiz olur murdan, bağı ateş şəkəstə. Necə oldu, müraciət elədim bu mahnıya. Murad Dadaşovun bir proyekti var idi. Və bu proyekti mənim həmkarlarım hamısı xarici mahnılar oxumalıydılar. Və Murad Dadaşov siyahı tutmuşdu ki, mənə mahnı düşmüşdü. Və nədənsə Murad belə fikirə gəldi ki, mən Qoquşun mahnısını oxuyum. Mən müraciət eləyəndə dedim, yox. Çünki mahnı çətin, fars dili çox çətin dildir. Nədənsə həmişə istəmişəm bu mahnını, bu mahnıya müraciət edeyim. Özüm üçün bu mahnı oxuyum, amma çətin olduğundan biraz haradasa məsuliyyətlə yaxınlaşmışam. Mahnı o qədər Qoquşun tərəfindən sevilmişdik, biraz onun daha mən sonra radiolara verməyim və yaxud albomuma salmağım biraz mənə haradasa çəkinirdim. Sevilməyi doğrudan da ürəkdən oxumuşdum, bəlkə ondan irəli gəlir. Mahnı var ki, səni oxutdurur. Bu mahnı o mahnılardandır. Mahnı özü məni oxutdururdu. Ey teki qor həgəriyə, ey həmsə doğun fəryot, ey əsbə tonsəyim mən, kəbə tarov bənəndə. Tez
bir zamanda Qubuş İranın ən çox tələb olunan müğənni və eyni zamanda kino aktrisasına çevrilir. Yer gəlmişkən, Qubuş İranda yeganə müğənni oldu ki, həm adi insanların, həm də şahın və onun ailəsinin sevimlisinə çevrildi. Heç kim üçün sir deyil ki, Qubuş uzun müddət saray müğənnisi kimi tanınır. O çi xoş rəng o əzizim, məslə yek not, ləb gitar, məslə fəkrə şər təzə, hədsə yek gül poşt divar. Onun o gözlərindəki o cazibə, o kədər, sevmemek mümkün değil. Hal-hazırda İranda olan siyasi vəziyyəti nəzərə alaraq verilişə baxan gənclər qadının necə çarşafsız gəzə bildiyi də maraqlana bilərlər. 1979-cu ilə qədər İranda şah hakimiyyətinə aid edilən bir dövr yaşanırdı. Hakimiyyətdə şah pəhləvi idi və məhz bu dövrdə İran digər ölkələrdə kiçik Amerika kimi adlanırdı. İslam inqilabından sonra ucaya yəni musiqilər İslam şəriət qayda-qanunlarına görə halal hesab olunur. Və bütün müğənnilərin orada fəaliyyəti artıq onlar ölkəni tərk elə və məcburiyyətində qaldılar. O cümlədən Qubuş da sənətdən uzaqlaşdı. Amma sənətdən uzaqlaşsa belə Qubuş uzun müddət İranda yaşayır. Bir hacının evli həyatı yaşayır. Lakin 1979-cu ildə İranda siyasi vəziyyət dəyişir. Şah taxtdan salınır və İslam rejimi qəbul olunur. Əlbəttə, bu ictimai vəziyyətə də təsir etdi. Bəyənməmək və Qubuşu dinləməmək mümkün deyil. Mən əminəm ki, gizli-gizli də olsa o Qubuşun səsi dinlənilir. Çünki səsdə o qədər hüzün var, o qədər kədər var, o qədər həyat var ki, ona görə nə siyasət olursa olsun, nə o problemlər olmasına baxmayaraq, səslər var, onlar vadar eləyir özlərini dinləməyə. Qubuşun səsi o səslərdəndir. Beləliklə, Qubuşun karyerasında durğunluq dövrü yaşanır. Yalnız 2000-ci ildə yalan doğru bütün üsullara əl atıb İrandan Amerika Birləşmiş Ştatlarına köçəndən sonra Qubuş yenidən səhnəyə qayıdır. Amma öz ölkəsinə bir daha qayıtmamaq bahasına. Bir faktı da nəzərinizə çatdırmaq istərdim. İstənilən axtarış sistemində, istənilən dildə Qubuş yazdığınızda İran mühəndisi yazısına rast gələcəksiniz. Amma bu sözün ardınca Azərbaycan mənşəli ifadəsi yazılıb. Bu təsadüf ola bilməz. Gecələr fikrinlər yata bilmir. Mütləq Azərbaycan adını çəkir və bildiyim bildiklərimin arasında bir məsələni də qeyd eləmək istəyirəm. Uzun illər bundan əvvəl ki, Qubuş artıq səhnələrə çıxdı, yəni konsertlərə çıxdı. Kanada, Toronto, yəni Amerika, İngiltərə dövlətlərində. Onun bizim dostlarımıza verdiyi bir müsahibə var. O müsahibədən çox xoşlandım. Deyir ki, belə deymiş, biraz İranlılar Azərbaycanca danışanda biraz ləhçə ilə, xüsusi ləhçə ilə danışırdılar. Çox xoşuma gəldi. Deyir ki, eləyə biləm, Azərbaycana gələm, vətənimdir də mənim. Yəni bu sözü adam elə gəldi ki, nə bilim, valla, neçə illərin doğmasıdır bu ki, belə çox sadə ləhçə ilə, çox belə, yəni mənə bəsit ləhçə kimi göründü. Amma necə içdən deyir ki, mən Azərbaycana gələm, bir gün Azərbaycanı görəm.
Azərbaycan dilində oxuduğu mahnılar isə hər bir konsertin baş tacı olur. Bəs ayrılıq mahnısından danışarkən isə onu da qeyd edim ki, bu mahnı ilk dəfə olaraq Quşun 1972-ci ildə Bakıda baş tutan konsertində onun ifasında səslənib. Daha sonra isə lentə alınıb. Aman ayrılık her bir dertten olan yaman ayrılık. Ben mesela için ayrılık mahnısını bu kuştan sonra hiç kimin ifasında dinleyebilmirim. Çünkü esil ayrılığı orada bu kuş gösterir. Ve ayrılık nece olur? Başka müğennilerde ben dinlemiyorum onu. Neyin ki dinlemiyorum, dinleyebilirim. Mahnı ile bir mene boğazdan yukarı gelir. Ama bu kuş bu mahnını okuyanda o ayrılığı ben hissediyorum. Geceler fikrinle Ququş məhz o şəxslərdəndir ki, heç vaxt keçmişini danmadı. Əksinə, onunla fəxr etdi. Hesab edirəm ki, bizim də onunla fəxr etməyə haqqımız var. Mən həmşəri daram incə digəyəm. Eki, lokaç qodam didəm. Yaşasın Azərbaycan. Gecə gündüz. Hər yer, qurban olam. Əslində onun haqqında çox danışmaq olar, nəinki saatlarla, günlərlə, hətta aylarla belə. Amma bugün biz Alim Qasımovun keçmişindən danışmaq istədik, onu bugünə gətirib çıxaran keçmişindən. Sözsüz ki, özü tərəfindən səhifələnən xatirələri ilə birgə. Üzüm-üzümə ki var, əlbəttə uşaqlıq illərindən, bu yaşadığın mühitdən, yaşadığın dövrdən və ailənin içindəki münasibətdən çox-çox Onu Bakıya gətirən bu səs hələ bizə məlum olmayana dək o nələrdən keçib nələrdən, bir bilsəniz. Bugün gördüyümüz Alim Qasımov əslində kasıb bir ailədə böyüyüb, amma hər zaman ailəsi səsküylü, çalçağırlı olub. Onlar xoşbəxtliklərini məhz pulda, parada yox, zövqdə görüblər. Bu zövqü isə onlara yaşadan musiqi olub. Çünki valideynlərində musiqi olan həvəs və maraqları bu balacadan yan keçə bilməyib. Nəticəsində isə xanəndədən özünüz eşidəcəksiniz. Mənim atamda da yaxşı səs olub, səsi var və anam da daxili bir, onun o, bir çox qəribə bir muskanlıq onun canında vardı. Yəni, olabilsin, hindiki dövrdə olsaydı elə bir bəstəkar olardı, bir nə biləm, musiqi şirəs olardı. Nəsə, yəni onda duyum, musiqi duyumu atamdan çox olur. Ona görə bizim önümüzdə bir yadıma yəri ki, bir radio var və radionun üstündə plastinka oxuyan vardı. Və hər səhər saat 6-da oyun havaları verdilər Bakı radiosu. Mədə bir dənə radio vardı da. Demək, həmən o oyun havalarıyla bizim, mənim ailəm, atam, anam. Yəni, onlar o həmən musiqinin altında dururlar, evdə hazırlaşırdılar, nə bilim, heyvanatları vardı, heyvanata yem verdilər, nə bilim, toğlarına, o ənbiyan. O musiqi də elə bizi yerimizə yavaş-yavaş oyadırdı. Alim müəllim sənətdə necədirsə, yəni muğamda necə rahatdır, muğamda necə sərbətdir, sərbəstdir. İstədiyi vaxt bəmə düşür, istədiyi vaxt zilə qalxır, istədiyi vaxt o şöbədə fəğan eləyir. Yəni evdə də elədir. O bir anda muğamı, muğamı məsələn oxuyur, çox oralara da qaçmaz.
gəzəl diyər. Bir anda bir dəqiqə deyim, bir saniyə deyim. Əli nəfəzlər, əli xırdalıqlar eləyər ki, gəzin pərvərdigarım, bu insan ağlına gəlməz. Oğlunun musiqi duyumunu hiss edən valideynləri ona ard-ardına bir neçə musiqi aləti düzəldir. Yəni belə mənim təxmini ağlımı kəsən odur ki, mən başladım evdə, yəni daşı duvarı yavaş-yavaş ritim vurub oxumağa. O haldan sonra gəldi, mənim üçün atam və gördü ki, mən daşı duvarı çağırıram, mənim üçün nağara düzəltdi özü. Yəni keçin dərsini açdadı və orada bir qazan, çoğun qazan vardı, onun arxasını deşdi, onunla mənim üçün əməl başını nağara düzəltdi. Mən bunu boynumu asıb çala-çala oxuyurdum. Ondan sonra mənim üçün saz düzəltdi. O, bir alüminium çaşqayı əydi, belə sazı düzəltdi, onları mıxladı, aşıqları düzəltdi və ondan qabaqda özüm elə tellər, biz də uşaqlarda ümumiyyətlə orada elə o vaxtı elə bir ənənə şəkildə idi. O telli qırırdıq, içindən çıxardırdı o aksimləri, iki dənə, üç dənə vururduq taxtaları, sonra o bir taxta ilə sıxırdıq, orada səs çıxırdı. Başlayıq, onu çağırsa, oxuyurdu. Yeniyetməlik dövründə isə Alim Qasımov özünü təsdiqləmək üçün Bakıda keçirilən müsabiqəyə qatılır. Elə ilk ifasını təqdim edən Alim artıq yaşlılarından dərhal seçildi. Müsabiqəyə çağırdılar bizi, mən də orada mahnı zaten bilmirdim, qəzəl bilirdim. Gəldi ora, rəhmətli bir Bağdayır xala vardı, o gətirmişdi məni. Demək, gəldim ora, hamı oxuyurdu orada tələbə mahnısı, nə bilim, də güngül mahnılarla. Mən dedilər, nə oxusam, mən dedim, muğamat. O üçün muğamat çaldı, mən də başladım, dedim, bir gün yolum düşdü qəbir sandığa, orada fəsli qışdı, deridan yaşdı. O deyən kimi uşaqlar gülüşdü, dedi, ay bala, bu nədir bu üçün, bunu oxuyursan. O üçün get, sonra gələrsən, o üçün mən də ağlaya-ağlaya çıxdım, getdim. Alim axtarıcı sənətkardır, alim yaradıcı sənətkardır. Alim çalışır ki, hər bir mahnıda, hər bir muğamda, hər bir şöbədə öz dəstək xəttini qoysun. Bəlkə də Alim Qasımovu belə heç vaxt görməmişsiniz. Təbiət qoynundan musiqiçi dostlarını müşahidə edir. Əlimi vermişəm ələ canım qurban fitnə fələ, canım qurban fitnə fələ. Doğrudan da Alim Qasımov qeyri-adi insandır. Onun hər bir hərəkəti və təqdimatı insanda ruh yüksəkliyi yaradır. Elə bu toy mərasimində olduğu kimi. Allahu Ekber, Allahu Ekber. Allahu Ekber, Allahu Ekber. Eşhedü en la ilahe illallah. Eşhedü en la Elə bir azan verdi ki, toyun, yani biz harcada bir yerdə olmuşuq, toyun açılışında bir xeyirdua verdi. Sonra elə bir azan oldu ki, yani çox qeyri-adi, yani toyda azan verirsən, cəmat olsun, qulaq açsın, yani onun təsiri. Yani o vaxtı söz yox ki, o vaxtı mən indikində çox fərq var. O gün 3 dəqiqə, 4 dəqiqə azan verir, insan özünü unutur, bütün problemlər yaddan çıxır. Ürəyində dua eləyirsən ki, kaş bu kəsilməyə, elə belə qalam, elə kəs, bu bir sal verir, bir gün verir, diyanmadan bu azanı verir, elə azan verir ki, inandığım üçün biz namazı başlayan axırıcın ağlaya-ağlaya namaz qılırıq. Yəni onun səsində, onun ruhunda olan o paçlıq, o səsində olan titrəşdir, adam elə bir hala sarır ki, adam inanır ki, doğrudan da Allah bu dəqiqə bizi görür, baxır. Yəni Allahı insanın ruhuna gətirir. Çox nadir hallarda olan insanlar da var bu şeydə. Onda o qalıb, toxumalardır. Hər bir şeyə, ya atalar misalına, ya öz həyatından mı, yaxud hansı bir, belə deyək də, bildiyindən təbii ki, paralellər çəkir və s. o maraqlı olur insanın. Çox maraqlıdır, illər bir-birinə ötüb keçir, amma onun həyatında musiqi ilə bağlı heç bir dəyişikliyi hiss olunmur. Sanki durduğu yerdən tərpənmirdi, yalnız bir-iki toylara getməklə kifayətlənirdi. Heç
kəs onu tanımırdı deyə elə də çox qazanc əldə edə bilmirdi. Belə-belə mən başladım cürbəcür işlərlə məşğul olmağa, yəni dolanmaq üçün. Sonra axıra sürücü oldum, sürücülüyə görüm bir şey çıxmadı, əsker getdim, gəldim. Nardaranda toyda tanış oldu. Uçağa qədər adı çıxmışdı alimin, Respublikada tanınırdı. Oxuyanlar var burada, tanınmış oxuyanlar, Rəhmətli Hacı Baba Hüseyin oldu. Hamı yerdə oturmuşdu, Hacı Baba mənimdə rəhmətli stolda. Elə hamı dedi ki, Hacı buyur yuxarı başa, o da dedi, yox, mən stolda otururam. Baxdı, hamının süzdüyü gözü ilə 4-5 oxuyan var idi, Tarşamancı hamısı. Alimi göstərdi, dedi ki, alim, dur kes orasən. Sən dedi bizə Seyidlə Zülfünün nişanəsisən. Enişi, yoxuşu düzəldən, məsələn, insanın yaşamasının yollarını hamarlaşdıran, asanlaşdıran bir atadır. Yəni, onun üçün biz, onun o gözəlliyinin adına biz öz adımızı, yəni, layiqincə qoruyub saxlamalıyıq. Alim Qasımov ailəsini dolandırmalıydı, sürücülüyü deyidir, amma bundan da bir şey çıxmır. Sənədlərini Asəf Zeynallı adına musiqi texnikumuna verməyə cəhd göstərir. Amma ona maniyələr yaradırlar. Hətta texnikuma qəbulu üçün ondan pul da tələb edirlər. O vaxtı gəlirdim, biri deyirdi 2500, biri deyirdi 3000. Yəni, biz deyirlər ki, pul yox idi. Yəni, indi ki, seçirlər, xanəndələr seçirlər, uşaqları yürək yangısını göstərirlər özlərini. Həmən onlardan bir çoxu elə deyirdi ki, 2500-3000 pul lazımdır. Yəni, o vaxtı tutub əlimdən gətirib, dəqiq yerə təqdimat eləsəkdir ki, o lazım deyirdi. Qismət Allahdan, yaxşı yerə oraya düzəlməyib. Hə, yəni, mən də bizim meclisi nəsli yoxsuzdur, 2500 pul olmaz. Bu arada, ailə dostları və qohumları olan aktor Siyavuş Aslanın Alim Qasımova böyük köməkliyi dəyir. Alimdən gətirdik, gəldi, Siyavuşdan xaric eləyib, o da deyib ki, mən Basım əlimə deyərəm, nəvsə, gəldim, mən Asif Zənələ götürdülər. Elə orada mən oxuyanda, mənə də Rəhmət Bəhrəm Mənsurov idi, Ərbalı müəllim idi. Mənə 5 yazdılar sənətdən. Sənətdə 5 yazanda dedim, tapşırma ayrı, əla. Amma da 5 yox da. Bildim ki, nəsə torbada bir şey var. Mənə çox sevinə-sevinə qaça-qaça getdim evə güzdəyə. Onun sonra da ədəbiyyətdə sadə bir şey düşdü. O da heç bilmədim. Çox sadə bir şeydi, o da bilmədim. Gücünə tapşırılmışdım da, 3 yazdılar mənə. Sonra belə o ildən mən başladım məktəbin konsertlərinə getmək. Zəbal şəxsidir, ruhində qıda musiqidir. Nə qəmi düşsəyə, nə dərdə giriftar deyil. Gətirərək sotu müğənni, dili uşağı dilə. Ay Hacı Məllim, bunu dərk etməyən əqyardır, ol yar deyil. Tarzən Hacı Məmmədov və Bəhram Mansurov da onun səsinə valih olub, hətta onu müşahid də edirlər. Elə ilk efirə çıxışı da Hacı Məmmədovla birgə olur. Axırda da Hacı Məmmədovla çıxdım ilk sənətdə, Azərbaycan televiziyasində ilk sənət verişi vardı orada. Bir çağrı yoxdur, cümlədə bir kəvi pul yox, elə kakao deyib, bir də kojik idi, 10 kəvi, 20 kəvi. Ondan sonra toy gəldi, sonra biz apardılar Nərdirana, Kürdaxanıya. Hacı Məmmədov çaldı, mən də bana-bana başladım oxumağa. Və Hacı Məmmədovun sənətdə ilk addıma çıxandan sonra bütün Azərbaycan o dəqiqə dedi ki, bu xanəndədir. Gənc xanəndənin belə bir oxu tərzi artıq yenilik idi. Alim Qasımov elə bir zamanda ekranlarda görsənməyə başladı ki, həmin vaxt gənc xanəndələr olduqca azlıq təşkil edirdi. Onun gəlişi isə bu azlığı tam şəkildə doldura bildi. Hətta bizim o Hacı Məmmədovla çəkildiyimiz çahargahı 6-cı gün verəcəkdilər. Bir gün qabadan deyirlər ki, pozulub.
yalanla. Kimse dediler, ben örgendim, Allah rahmet eylesin, o da rahmeti gitti. Zakas verip ki o poz mahsus. O da onun dostuydu, televizyonda işte yani. O da pozlar. Biz de getirdik onun acığından orta mahir okuduk. Hazım Mehmetoğlu'na tekrar vermişler. Cemaat haişlemişti, mektuplar gelmişti. Onu tekrar verecekler. Dediler pozulup, ne sarayı oldu bu 6. gün vereceksiniz, bu 5. gün nece pozulup. Her neyse aktarırlarmış, böyle filan uşaklar erişiyorlar. Biz geldik tezden canlı canlı bir tane orta mahir okuduk. Yani ki bu bak bedensine de elbette çok şeyler olup ama hiç ben onlar oldukça ben sənətə gücü vermişim. Onlar oldukça ben öyle istemişim daha da dərinə gedim. Onların sesini çok eşitim. Ama 80-ci illerin ortalarında İncəsənət Universitetinin o vaxtki rektoru Aslan Aslanov Alim Qasımovu institutda təhsil almaq için dəvət edir. Bu isə xanəndəyə gözlənilməz bir təklif idi. Rəhmətli bir Aslan müəllim vardı İncəsənət Universitetinde. Rektor. O vaxtı rektor demirlər de, direktor dedilər. Yani haber göndermişti Bəhrəm Mənsurovla ki, o uşağı dene gelsin, girsin, burada oxusun. İndir adam var. Universitet illerinde artık emekler artist adına kadar gelip çıkan xanəndənin Vagif Gərəzadə ile tanışlığı başlayır. Bu tanışlığı ise Alim Qasımov o vaxtlar Azərbaycanda məşhur olan Aypara grupuna getirip çıxarır ve muğam ifasından fərqli musiqi təqdimatına kadar. İlk defa olarak onu klip şeklinde yok, Moskvada Tavariş Pesni Şiri Kruk adlı verişlerde bir iştirak edilir. Ve ilk defa olarak o mahnı orada seslenmişti. Alimin, yani bizim dərslərimizin çıxış eləməyi bu mahnı 1986-cı ildə Noyabram'da səslənmişdi. Artık 25 ildən çoxdur. Birinci o Nailə xanımla, Nailə Beydullayevla. O dağların başı qara, evinin daşı qara. Biraz o ritmi biraz sadə fasolunu deyərək xalq musiqisini oxudadığına görə normal baba toxudum onu. Ondan sonra başladı cavanlar məni tanımağa. Yağış mahnı təxminən bayatlar kitabından sujet olarak mən ayrı-ayrı bayatları birləşdirib yani mahnı cəm formasında yani mən qaxlayıb yani təxminən belə deyək o şeirlere, o bayatlara musiqi bəstələnmişdir. Əslində insanlar tərəfindən bir xalq musiqisi kimi. Və nəyə görə xanəndə? Çünki burada biz musiqilər, ansamblçuları qərar gəldik ki, ancaq muğam oxuyan ifaçısı oxuya bilər. Çünki adi istradı müqavirəsi ola bilər. Yəni bir tərəf müqaviri kimi, yəni duetdə qızımı, yəni başqa bir ifaçısı ola bilər. Amma hökmən, nəyə görə? Çünki onun təhkimdə həm muğam da var. İşten de görüşürüz, Şahnaz da oxuyur, Alim Qasar. Yani fikrimiz olur. Ondan sonra da o axtara-axtara mahnısı geldi. Biraz o yeniləşmiş formada, diskoteka, nə bunu nə. Laf cavanlar tanıdı. Elə küçədə gedirdim, uşaq çıxılı uşaqlar oxuyurdu. Axtara-axtara, sataşırdılar mənə. Birinci mahnıdan sonra, yəni alimlə bağlı, yəni döyətdən sonra, təbii ki, bir mənalı qabullənmişdir. İnsanlar, yəni, mübahisəli məsələlər də vardır, yəni, qabul edəməyən də vardır və s. Amma maraq oyanmışdı bu. Yadıma gəlir ki, o vaxt ki televiziya və radio şirkətinin sədri ünvanına Bakı Dövlət Universitetinin həm tələbə, müəllim və professor heyəti dəqiq bu sənət məndəli 193 min ya 195 imzanla toplanan təşəbbüskarı mən bilmirəm kimdir. O zaman vallamışdı ki, ya təklif olmuşdu, bəs nə gözəl və nə yaxşı və bəlkə bizim milli estradı belə olmalıdı və s. Və ondan sonra qərara gəldi ki, bir yeni bir şey olsun və bu məzəli bir əhvalat formasında axtarılır. Onun sözləri də bizim dostumuz Sərvər Şahbəlidir. O da arada qəzəl də Əli Abadindir. Bəlkə o da çox maraqla qəbul olmuşdu. Ay, sən dünyanın əmək nəyirəm, mən sən
Alim Qasımovun həyatının bir hissəsi isə opera balet teatrından keçdi. Opera səhnəsində o Məcnun, Aşıq Qərib kimi obrazları yaratdı. Bəs xanəndə niyə orada qalmaq istəmədi? Bizim oxumağımız ümumiyyətlə opera səhnəsi üçün deyil. Çünki bizim balaca-balaca xırdalarımız var. Və orada piano var və bir az da özümüzə məxsus forte var. Yəni bu yaranıb o İtalyanlar necə oxuyursa, bu səhnə onun üçün daha gözəl çıxır, keyfiyyətli çıxır səs. Amma bizim səslərimiz orada ancaq elə möhkəm bəlkə oxumaqla, qışqırmaqla, ona görə o haradasa insanın mənəviyyətinə hissin gözəlləşdirmir. Belə, hə, səs deyil, demək kim çox zəngülə vurdu, ondan leyli və məzun ola bilər. Yox, elə deyil. Kim çox yandı olmalıdır, kim çox nalə elədi, kim çox hissiyyətə qapıldı olmalıdır. Kendim bulan başıma, yarım çıktı başıma. Karşı olan təzidlər, tənqidlər də az olmadı. Çoxları onun muğama düzgün yanaşmadığını, bəziləri isə muğamı insanlara başqa tərzdə təqdim etməyində günahlandırırdı. Amma Alim Qasımov məhz elə bir sənətkar oldu ki, onun dilini başa düşməyən əcnəbilər muğamı nəinki dinləməyə alidə oldular, hətta sevməyi də bacardılar. Fransa'da olduk, 15 tane bize tahsil edemiz. Gördük bir yaşlı, 70-75 yaşında bir kişi yakınlaştı. Dedi ki, ben Türkçe konuşuram, az da olsa. Ben bu folkloru, babamı izleyen adamım çoktan. Ben buradan 100 kilometre aralı olurum başka şehirde. Ancak sizi işittim ki Alim Qasımov geldim. Ben 100 kilometre yol gelmişim sizin konserde. Sonra da dedi ki, siz bestenigar, Cəhargahın bestenigar şöbəsini okudunuz. Alim özü daldı bilensin ki, bu haradan bilir bana. Başqa bir nüans isə onun muğamı yerdə oturub oxuması ilə bağlı oldu. Bu isə 90-cı illərin əvvəllərində Azərbaycan sənətkarlarını demək olar ki, lap özlərindən çıxartdı. Deyənlər də ki, biri var paxıllığına, Allah insaf versin, Allah kesin günahlarını. Bir de var ki doğrudan da o 50 ildir, 30 ildir okuyup, şimdi bir kimse cavan gelip oturur der ki, ben oturmağa da halim yoktur, sen bu, ben oturmayacağım ömür boyunda. Ne oldu bu? Biraz da ondan darıxıb deyir. Heç kəs bu təqdimatı qəbul edə bilmirdi. Alim Qasımov tənqidlərlə tuşlanmışdı, halbuki bu ideya da ona məhz Avropalılar tərəfindən verilmişdi. Uşaqlarla, maliklə, erkənlə gəldik ki, biz mikrofonlar yoxdur. Biz böyle yerdə salmadığı için. Döşəklər dostlar. Biz de biraz aşağı, bilmirsiniz biz böyle falan stolda oturuyoruz. Nədir biz salmışsınız böyle yerə? O an bir an, o dönem ne kışkırırsınız? Yani problem de öyle. Sonra iki stol getirip koyacak sizin. Onlar onu tapınca, nəm getirince biz de oturduk yerə. Bir başladık məşgələmə. O vaxt mən iki tane dəf aparırım. Gördüm, mənim için çok maraqlı bir geldi. Tarçalan, Malik nə sərsən, yaxşıyam. Ay, Elşən nə sərsən, qəşəngəm. Ala, qəşəngəm, qəşəngəm. Daha lazım deyir stol. Elə o oturan, bu oturan çox rahatlıq əmələ gəldi deyir. Əvvəl kaman, tar oxuyan otururdu. Yəni, mən gördüm ki, kaman çalan orada tənbəli ilə, tarın onunla gizlənib. Heç onu da fərri işitim bilən. Orada öz içində qar qır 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 eləyir. Dedim, ay, qardaş, sən gəl otur burada. Yəni, sonra kamança gəldi bir tərəfə. Tar bu yana, kamança bu yana. Yəni, ikisi də görür məni. İkisi də çarxısını qəşək eşdirsən və bir oxuyan da yeri dəyişdi. Sifdə çətin gəlir, bardaş qurmaq gəlir, ondan sonra bardaş qurasın. Bizim bir tarsalarımız var, bu bardaş qura bilmədi, məsələn, aralandı. Sifdə çətindən sonra çox rahatdır.
Çünki bu ruhi musiqidir, biraz özünə qapanırsan. Alim Qasımovu dəfsiz təsəvvür edə bilərsiniz? Məncə yox, çünki bu qeyri-real bir baxış olar. Amma xanəndənin dəfinə də göz tikənlər tapılır. Həmin dəflər xanəndənin xəbəri olmadan belə yanından uğurlanır. Ölkəmin sevgili şövkətli gözəl bir qızı sən gələcək nəslimlər təliyəcək qızı sən. Mənim dəfim birinci elə tam aldığına o vaxt 5 manat almışdı ya üzüm dəfim bilmirəm. O qızdırdım bir uşaqlarla kimisə evdə şey oldular. Vurdum kimisə başına bələsinə cırıldı. Demək ondan sonra yavaş-yavaş elə mənim ucuz dəfim, bahalı dəfim oradan almışam, buradan almışam. Əsas mənim hindiyəcə mənim yadımdan çıxmır, 2 dənə dəfim var idi. Oteldən çıxdım, qoydum otelin qabağına, başladım orada gəzişdim, qəllən çəkirdim ki, maşın gəlsin, yıqaq, uşaqlar hamısı çıxsın. Fırlandım, gəldik, gedirik başqa konsertə, maşından çürdür indi bir şey, başqa ölkəyə girdik, getdik. Çürdəndə gördüm, dəflər yoxdur. Demə orada kimsə maşınla keçəndə belənsinə görüb bir qəşə ödür dəfin sumkası elə bizə dollar çəmədanına oxşuyurdu. Deyib ayağım puldur. Götürüb belə belənsinə çıxıb gedib. Bizi getdilər orada bizi konsert quranlar ərəb dükanlarına bir cürə dəflər aldılar. İndiyəcən o biraz yerin görürəm elə bir olur. Artıq Alim Qasımov konsert salonlarında çıxışlar edir. Hamı onun ifasını səbirsizliklə gözləyirdi. Amma günlərin birində onun filarmoniyada düzənlənən konsertində 8 yaşında olan balaca bir qız da görsənməyə başlayır. Bu, onun qızı Fərqanə idi. Balaca uşaq olanda onu ritmi muğamlarla trio, qız triosunu çıxarmışdım filarmoniya. Xəstələnmişdi, amma xəstə oxudu onları, Arazbahar Osmanlı. Arazbahar Osmanlı oxudu. Bir neçə dəfə məşqlər oldu. Amma indi düzdür, mən onu xatırlayıram, amma o an nə düşündüm? Məsələn, bu sənətdir, yoxsa bu nədir? Onu başa düşmürdüm. İlk çıxışından sonra uzun illər keçir. Daha sonra Fərqanə atası ilə birlikdə Almaniyada ilk dəfə olaraq professional səhnəyə çıxmağa başlayır. Bununla da Alim Qasımovun konsertlərində Fərqanəsiz təsəvvür etmək çətin olurdu. Eşkini, qəlbini sən gizlədirsən, səndən əl çəkmərəm məni olunca. Səndən əl çəkmərəm mənim olunca. Əksinə mən Fərqanəni görəndə əskinə elə biləm ki, bu mənim bir böyük bir sələs adamı deyil, mən özümü onu göstərirəm. Yəni, beləcə bir şeylər var. Ona görə o haçan istəsə, haçan deyəsə, haçan ürək istəsə, mən o vaxtı alışa bilirəm. Ola bilər ki, mən deyim ki, atəgən bu sənət mənlik deyil, mənim üçün ağırdır. Yəni, sən böyük sənətkarsan, bu muğamın yəni, artıq qapılarını açıb girmirsən içəri. Yəni, mənim üçün qorxuludur, mən çəkdirəm dələ. Əgər içimdə qorxu olsaydı, mən bu sözü mütləq deməliydim. Çünki həqiqətən alim müəllimlə bir sənədə paylaşmaq, oxumaq, yəni oxumaq tərzindən asılı olmayaraq cəsarət tələb edir. Ailə arxivindən olan bu görüntülərdə Alim Qasımov övladlarına muğamı öyrədir. Üstündən 25 il keçib, xanəndə yenə də həmin həvəslə eyni dərsi nəvələrinə verir. Digər övladları onun yolunu davam etdirməsə də, amma nəvələri babalarının davamçısı mütləq olacaq. Yəni, məni öyrədib, gör neçə illərdir, hələ indi də öyrənirəm Alim Qasımovda, indi də mənə öyrədib. İndi görürəm ki, o nəvələri necə öyrədir. Artıq bu özü böyük istedad da alimlərində ki, öyrətmək, başa salmaq, yol göstərmək, yəni onun zəhmətinin sayəsində mən bugün bu sənətdə. Onlar hamısı dadlı bir şeylərdir. Anbaan, dəqiqə bə dəqiqə. Onlar öz gözəllikləri var. Yəni elə bir səhər durub bir-birimizə salam verəndə bir dadlı bir
el atıb elə bir meyvə yiyirsən. Nə bilim sənə bir bazı bir ünsiyyət duranda elə bir dənə başqa bir meyvə yedir. Elə bunlar da həyatın Allahın bir nimətləri kimi. Alim Qasımov kimi dəryanı açmaq elə də asan deyil. Biz çalışdıq onun keçmişindən nələr isə zərrə qədər də olsa çatdıraq. Sonda isə bizə yalnız bunu arzulamaq qalır. Var olan səsiniz həmişə var olsun Alim müəllim. Olmaz yaraşıqsan, olmaz yaraşıqsan. Gəl, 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 ömrümün baharı. Gəl, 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 ömrümün yuqarı. Gəl, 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 ömrümün baharı. Gəl, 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 ömrümün yuqarı, ömrümün baharı.